Tanınmış müğənni Sevda Yahyayevanın nişanlısı Zakir Bayramov sosial şəbəkədə izləyicilərinin suallarını cavablandırıb. İqnörtə az xəbər verir ki, o bildirib ki, həkimliyə onun nənəsi yönəldib və nənəsinin sayəsində həkimlik ixtisasını sevib. Zəmanəsinin görkəmli alimi, akuşer ginekoloğu olub. Bununla yanaşı, Naxçıvan döyüşlərində 1990-1994 uşaqlarını dağa, çadıra göndərərək özü klinikanı tərk etmədən ümumi cərrah kimi, yüzlərlə əskərimizin həyatına yeni vəsiqələr verən adam. Allah rəhmət eləsin.